am Twink. This is my desi. Look, desi. A, a kite. Aha, indi Tamara tərcümə elə mənə. Məsələn, birincidən oxudun. I am Twink. Nə dedi? Oradan tərcümə eləyək. Mən Twink'əm. Sonra Bu mənim bacımdır. Yox, bu mənim bacım, adını da deyir. Desi. Ay, sağ ol. Aha, sonra Bax, bax, desi. A, tutmaya. Ay, sağ ol. Okay, sonra keçək bu birisinə. O birisini oxu. This is my brother. Ruth, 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 look, a kite. Tərcümə. Bu mənim qardaşımdır. Dır. Hey, hey. Hey elə hey deməkdir də. Hey Rod, elə bir Rod'u çağırır ki, hey Rod. Aha. Hey Rod, look, kite. Aha, nədir? Look nə idi? Look, görmək, Bir də, yəni digər bir mənası. Baxmaq. İndi cümlənin tərcüməsi necə olar? Bu mənim qardaşım. Ruth, hey, Ruth, ona bax. Yəni bax çərpələngə. Okay. Sonra digər mətn. Hello, mom and dad. Hello, mom and dad. Hello, grandpa and hello, grandma and grandpa.